Avqustun 8-də dairəvi səngər stand-atıcılığı üzrə keçirilən yarışlarda qadın idmançılardan İtaliyalı təmsilçi Spada Katyusha birinci, Amerika Birləşmiş Ştatlarından olan Connor Caitlin ikinci, Böyük Britaniyalı Hill Amber üçüncü yeri tutub. İdmançılara medalları Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov və Beynəlxalq İdman Atıcılıq Federasiyasının baş katibi Franz Schreiber təqdim edib. Burada mübarizə olduqca gərgin bir şəraitdə keçdi. Biz hər bir idmançının qələbə uğrunda gərgin mübarizəsinin şahidi olduq. Artıq mübarizə yekunlaşıb. Biz burada yaradılan şəraitə görə təşkilatçılara öz minnətdarlığımızı bildiririk. Mən deyərdim ki, mübarizəniz gərgin, eləcə də dostluq şəraitində keçdi. Mən burada zəhməti olan, bizə dəstək verən hər kəsə minnətdarlığımı bildirdim. İki gün idi ki, intensiv məşq edirdim. Düşünürəm ki, bunun mənim üçün böyük faydası oldu. Üçüncü yeri tutmağımı məşqlərimə və məşqlərimə borcluyam. Olimpiya və Dünya Çempionlarının iştirak etdiyi bu yarışda Azərbaycanı Emin Cəfərov, Nurlana Cəfərova, Paşa Əhədpur, Niyaz Ağazadə və başqaları təmsil edib. Qəbələ Atıcılıq Klubunun və Azərbaycan Atıcılıq Federasiyasının birgə təşkilatçılığı, Milli Olimpiya Komitəsinin Gənclər və İdman Nazirliyinin dəstəyi ilə keçirilən Dünya Kubokunun yarışlarının final mərhələsində dünya reyting cədvəlində xüsusi yer tutan Olimpiya Atıcılıq növləri üzrə 100-ə yaxın ölkədən 2000-ə qədər idmançı iştirak edir. Atıcılığın 17 növü üzrə keçirilən bu yarışlarda idmançılar 2016-cı ildə Braziliyanın Rio de Janeiro şəhərində keçiriləcək yay Olimpiya oyunları üçün 34 lisenziya uğrunda mübarizə aparır.